Doktor köməyit. Həkimlər haqqında gəzən şayələr. Ayağınla geçmişdi xəstəxanaya, amma 3 günə öldü. Həkimə pul vermədi, onu öldürdü. Həkim məsuliyyətsizliyinin qurbanı olan xəstələr. Həkimə düşdü və öldü. Vaxtında çatdırsın o xəstəsini. Bunlar rayonda ana öldü. Əsl müqəssir kimdir? Analiz verməyən, özündən vazgeçmiş insandır. 2 dəfə təkrar yazdım, heç mənim yazıma fikir verən olmadı. Həkimlərə olan inamı necə qaytaraq? Araşdırmaq lazımdır. Doktor, gəlmişdim də yoxladınız məni də. Aldatmaqla irəli getmək olmaz. Elin sözü doğru olsun. Da. Gecikmiş hala həkim nə edə bilər? Əksinə bu yaxşı həkimlər də hörmətdən sağlanır. Sponsorlar: Min Bərəkət, Halal Nemət, Z Times, Xaricdə Təhsil Şirkəti və Uğurlu Addım Akademiyası.